Azərbaycanın xalq şairi Əhməd Cavadın adı Ankaranın Etimeskut rayonundakı küçələrdən birinə verilib. Həmin küçədə Türk Tarix Muzeyi və Parkı yerləşir. Etimeskut Bələdiyyəsinin açıqlamasında bildirilir ki, bir müddət əvvəl Türk Tarix Muzeyi və Parkında Azərbaycan dövlət himninin sözlərinin və Çırpınırdı Qara Dəniz şeirinin müəllifi Əhməd Cavadın heykəli ucaldılıb. Türk soyun baş katibi Sultan Rayev, Əhməd Cavad və Nuri Paşanın nəvələrinin qatıldığı mərasimdə çıxış edən Etimeskut Bələdiyyə başçısı Ənvər Dəmirəl, Əhməd Cavadın Türk dünyası üçün çox əhəmiyyətli bir şəxsiyyət olduğunu bildirib. Açılışda Əhməd Cavadın mədəni irsini bugünə qədər daşıyan, qorunub saxlanması və gələcək nəsillərə çatdırılmasında xidmətləri olan şəxslərə, müxtəlif qurum və təşkilatlara Əhməd Cavad medalları təqdim edilib. Mərasimdən sonra Kənan Çarboğanın hazırladığı və Əhməd Cavadın şeirlərinin türkçə tərcümələrinin yer aldığı əsər təqdim olunub.